ki, bu məsələni ətraflı şəkildə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyindən İlkin Kərimov araşdırıb və eksklüziv olaraq Sabahın Xeyir Azərbaycana məlumat verəcək. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi satışda olan dondurma məhsullarının minimum keyfiyyət və təhlükəsizlik göstəriciləri üzrə yoxlama nəzarət tədbirlərini davam etdirir. Qeyd edim ki, yay aylarında dondurma məhsullarına tələbat daha da artdığından bu günlərdə agentliyin müfəttişləri tərəfindən nəzarət tədbirləri daha da gücləndirilib. Apardığımız son yoxlama nəzarət tədbirləri zamanı satışda olan bəzi dondurma məhsullarında bakteriya aşkarlanıb. Qeyd edim ki, uyğunsuzluq aşkarlanan həmin dondurma məhsullarının bir qismi yerli istehsal, bir qismi isə ithal olunan məhsullardır və uyğunsuzluq aşkarlanan həmin dondurma məhsullarının satış şəbəkələrindən hal-hazırda yığışdırması prosesi davam etdirilir. İstehlakçılardan xahiş edirik ki, agentliyin AFSA Qovas saytından uyğunsuzluq aşkarlanmış dondurma məhsullarının istehsal tarixləri və məhsul partiyalarına yaxından tanış olsunlar və satış şəbəkələrində bu cür məhsulları alarkən diqqətli olsunlar. Qeyd edim ki, agentlik tərəfindən dondurma məhsullarına nəzarət tədbirləri hal-hazırda da davam etdirilir. Əgər uyğunsuzluq aşkarlanarsa, bu cür məhsulların satış şəbəkələrindən geri çağırılması, yığışdırılması və məhv edilməsi ilə bağlı müvafiq qərarlar qəbul olunur. Həm dondurma məhsulları, eləcə də digər qida məhsulları ilə bağlı, əgər hər hansı bir uyğunsuzluq aşkarlanarsa, istehlakçılarına xahiş edirik ki, bu barədə konkret faktlarla agentliyin 1003 qaynar xəttinə məlumat versinlər.